Deməli, Mingəçevirdə baş verən hadisələr Azərbaycanın son illər tarixinin ən böyük, ən problemli hadisələrindən biridir. Deməli, bu işıq sönməsinin nəticəsində bütün ölkə müxtəlif baxımlardan təsirlənir. Yəni, bir neçə suallar var ortada. Bu sualların hamısı hələ məncə cavabsız qalıb. Çünki Mingəçevir hadisələrindən sonra baş verən hadisələr Mingəçevir hadisələrinin özünü kölgədə qoydu. Biraz gündəmdən düşdü. Bu məsələ, niyə indiyə qədər bu texnoloji avadanlıqlar yenilənməyib? İndiyə qədər işıq sənayesinə, elektrik enerjisi sənayesinə ayrılan milyardlarla pulun aqibəti necə olub? Nə üçün Azərbaycanın ən müxtəlif yerlərində elektrik enerjisi istehsal olunarkən və müxtəlif istilik enerji elektrik stansiyaları və su elektrik stansiyaları varkən bunlar avtomatik işə düşmüyüb? Yəni, çünki biz möhtərəm prezidentin də dəfələrlə və zaman-zaman ciddi-ciddi elektrik enerji stansiyalarının açdığını görürdük. Bu lentlərin kəsildiyini biz görmüşük. Yəni, bu elektrik enerjisi haradaydı? Nə üçün Mingəçevir elektrik stansiyasındakı bir blokun partlaması 10 milyonluq Azərbaycanı qaranlığa qərq elədi? Bundan əlavə, bu işıqlar sönən vaxtı metroda böyük hadisələr oldu, metro dayandı və metrodan bir neçə insanın orada hətta dünyasını dəyişdiyi deyilir. Nə üçün metro avtomatik işə düşmədi, alternativ enerji mənbələri? Və niyə hələ mütəxəssislər də deyirlər ki, 1967-ci ildə Nərimanov metrosu tikiləndə ilk dəfə və bunun alternativ enerji ilə təchiz olunub əslində. Nə üçün hələ indiyə qədər bu metronun, bu qədər strateji obyektin elektrik enerjisi elə sıradan kəsildi? Ondan əlavə, Mingəçevirdəki hadisələrdən sonra dövlət yetkililəri açıqlamalar verdilər ki, bu hadisə bir daha yaşanmayacaq. Yaxşı, bir daha yaşanmayacaq deyiləndən sonra, bir neçə saat sonra yenə də işıqlar söndü. Bu hadisənin mütləq izahatı verilməlidir. Və niyə bir daha yaşanmayacaq deyiləndə işıqlar normalda təmin olunduğu vaxt metrolarda, Bakı metrosunda yenə də iş günü elan olunmadı? Son günlər əsas müzakirə mövzularından biri də Gəncənin icra vaxtı Elman Vəliyevə açılan atəşdən sonra yalandı. Artıq bəzi mənbələr onun yüngül yaralandığını, bəzi mənbələr onun dünyasını dəyişdiyini və bundan sonra onu atəş açan Yunus Səfərovun döyülmə şəkilləri yayıldı. Eyni zamanda onu efirə çıxardıb əslində heç nə baş vermədiyini ona Yunus Səfərov özü bildirdi. Bəs sizdə hansı məlumatlar var? Əslində bu hadisələr ətrafında nələr baş verir? Bu hadisələr o qədər qlobal və o qədər iri mahiyyətlidir ki, bu hadisə baş verəndən sonra və onun artıq seyri də getdikcə dəyişməyə başlayır. Hadisə baş verəndən sonra onun ətrafında o qədər müxtəlif versiyalar yarandı ki, birincisi, cəmiyyətdə ciddi bir məlumatsızlıq və informasiyasızlıq hakimdir. Yəni, cəmiyyətə ilk əldən informasiya vermədilər. Saatlarla sonra prezidentin köməkçisi möhtərəm Əli Həsənov cənabları çıxdı və o işıqla bağlı yox, digər ciddi problemlərlə bağlı yox, Elmar Vəliyevin səhhət haqqında məlumat verdi ki, Elmar Vəliyev yaxşıdır. Sonra dəyərli Mişahin çıxdı və dedi ki, mən Elmar Vəliyevlə şəxsən danışdım, çox yaxşıdır, iclaslardır, birazdan sonra davam edəcək. Bir müddət keçdi, artıq Elmar Vəliyevin ciddi yaralandığı, mühafizəçilərin öldüyü haqqında məlumatlar gəzdi. Amma məndə olan son informasiyalara görə Elmar Vəliyev həyatdadır, dünyasını dəyişməyib, amma onu İsraildə bir xəstəxanaya götürüblər. Müəyyən dərəcədə versiyalar var, görmə qabiliyyəti olacaq, iflic olacaq. Çünki Elmar Vəliyev güllə ilə vurulmadan əlavə, yaxın şahidlərin dediyinə görə Elmar Vəliyev yıxılıb və başı betona dəyib. Yəni, ən ciddi problemlərdən biri odur. Yəni, hər halda görünən odur ki, Allah bütün xəstələrə, Allah bütün faciə ilə üzləşənlərin hamısına şəfa versin, ailələrinə səbir versin. Amma görünən budur ki, Elmar Vəliyevin xəstəliyi ilə bağlı problemi çox ciddidir, son dərəcə ciddidir. Amma burada açıqlamalara diqqət eləmək lazımdır. Yəni, mən bu açıqlamaların üzərində bəzən zaman-zaman da açıqlamalar verdim. Cəmiyyətdə də müəyyən açıqlamalar var. Məsələn, bu bayaqçı açıqlamaların davamını gətirirəm. Siyavuş Novruzov, hörmətli Siyavuş Novruzov dedi ki, biz 28 ildir dostuq. Bu adamın mən bir dəfə söyüş söydüyünü eşitmədim. Yəni, bunun məsələyə dəxli yoxdur axı. Bu adam söyüş söyübmü, söyməyibmü, sən bunun müdafiəsinə, bu müdafiəyə nə ehtiyac var? Və Xanlar Vəliyev, Elmar Vəliyevin qardaşı, hərbi prokuror
heç bir əlaqəsiz yerdə durdu atasının bunlara Quran dərsi deməsindən, bunların əslində uşaqlıqdan dindar olmağından danışdı və öz qardaşını müdafiə elədi. Və Yunis Səfərovun anasının erməni olduğunu və onun Rusiya xüsusi xidmət orqanlarında çalışdığını dedi ki, bu çox böyük skandaldır. Əslində, bəri başdan onu deyim ki, Xanlar Vəliyev qardaşını müdafiə etməməlidir. Dövlətdə qardaşlıq, qudalıq, qohumluq prinsipi olmaz. Elmar Vəliyev bir şəhərin icra hakimiyyətinin başçısıdır. Xanlar Vəliyev ölkənin hərbi prokurorudur. Və Xanlar Vəliyevin müraciətləri, söhbətləri, sözləri istintaqa təsir edə bilər. Çünki iş aparanlardan biri baş prokurorluqdur və baş prokurorun müavinidir Xanlar Vəliyev. Yəni burada Xanlar Vəliyevin üstünə düşən iş Xanlar Vəliyevin istefa verməsidir. Yəni Xanlar Vəliyev qardaşının işinə görə narahat olursa, istefa verib getməlidir qardaşının səhhətinlə məşğul olmalıdır və bu iş aparılana qədər, yekunlaşana qədər bunun adı hallanmasın deyə, belə yanlış anlaşılmalar olmasın deyə bu vəzifəsindən istefa verməlidir. İşin başqa bir tərəfi var. Xanlar Vəliyev ölkənin baş prokurorunun müavinidir və adam Rusiya dövlətini, Rusiya xüsusi xidmət orqanlarına açıq ittiham edir və bir gün sonra Baş Prokurorluğun, Dövlət Təhlükəsizlik Xidmətinin və Daxili İşlər Nazirliyinin birgə yaydığı bəyanatda məlum olur ki, ən azından o bəyanatda deyilir ki, Yunis Səfərov Quma gedib, İrana gedib və oradan Suriyaya keçib, orada güya ki, müəyyən təlimlər görüb. Bu da bir skandaldır əslində, amma Xanlar Vəliyevlə Baş prokurorun müavininlə, baş prokurorun dediyi tamamilə ziddiyyət təşkil edir axı. İki fərqli informasiyada iki ciddi və böyük dövləti ittiham eləmək olmaz. İşin başqa bir tərəfi. Ölkənin ən böyük məmurlarından biri vurulub. Həmin bu məmur nə üçün öz qudası tərəfindən müalicə elətdirilməlidir, olunmalıdır? Yəni, Azərbaycanda bu ənənələr əslində son qoyulmalıdır. Kərəm Əsənov xüsusi təyyarə ilə həkimlər gətirir. Diqqətə dəyər bir şeydir. Adamlar biri qardaşını müdafiə edir, biri qudasına nə bilim, həkim çağırır. Amma əslində bu dövlətin məsələsi olmalıdır. Və Kərəm Əsənov Elmar Vəliyevi götürüb İsrailə aparır. Bəs bu ölkəyə, bu ölkənin səhiyyəsinə qoyulan pullar hara getdi? Bu qədər diaqnostika mərkəzləri, bu qədər xəstəxanalar tikilib. Bu xəstəxanalar niyə tikilib? Azərbaycan əhalisi hər cür əzab-əziyyətin içində çırpınarkən, bu məmurlar nədən bunların yanından yer keçəndə, bunlar İsraildə, Almaniyada, Avropanın ən müxtəlif yerlərində müalicə olunmalıdır? Hansı pulla bu adamlar o müalicələrə gedirlər? Bunların nə qədər maaşları var ki, xüsusi təyyarələr gəlir? Yəni, bu kimi sualların hamısı Azərbaycan insanında haqlı suallar yaradır beynində və bu suallara mütləq cavab tapılmalıdır.